Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Bakıda iki az yaşlı quyuya yıxılaraq ölüb. Hadisə Sabunçu rayonu Maştağı qəsəbəsində baş verib. Qəsəbə sakinləri 10 yaşlı Ağa Talihoğlu Rəhimov və həmyaşlı Hüseyn Mətləboğlu Qasımov ərazidə oynayan zaman ehtiyatsızlıqdan quyuya yıxılıblar. Müəyyən olunub ki, uşaqlar dərinliyi təxminən 45-50, diametri isə 2,5 metr olan su, mazut və məişət tullantıları ilə dolu quyuya düşüblər. Xilas edicilər xüsusi vasitələrlə az yaşlıların cəsədlərini çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Hadisə ilə əlaqədar araşdırma aparılır. Saat 7-8 arasında burada oynuyordu uşaqlarla. Mənə dedim, ata gəl öyə. Dedi, ata gəl eləm. Dedim, gəl öyədə, axşam dedi, ata dıqqız oynayıb gəl eləm. Mən də gəldim öyə, dedim, ata burada oynayıb da, uşaqlarla oynayıb, burada həyətdə. Sonra çıxdım, yoxdur. Ata, ata, yoxdur. Belə gittim, bazım girə. Bura yaxındır bazım girə. Dedim, bəkəm orada oran. Gittim, yoxdur. Gəldim, qon-qonçudan soruşdum, ora, bura yoxdur. Ondan sonra bu cəmatlar şeyin olsun, cəmatlar da gərdi, elədi, yığırdı, axtardı, hamı. Ondan sonra polislər də gəldi. Axtardı, o yer qalmadı axtarmamış. Getdik, burada qalxdıq quyu. Quyudan tapdıq əks şeyini, baxdıq oradan. Qeyd edək ki, mövzu ilə bağlı daha ətraflı qanundan kənar verilişinin 19:45 buraxılışında izləyə bilərsiniz. Paytaxtın Nərimanov rayonu İbrahim Paşa Dadaşov küçəsində yerləşən bir neçə binanın sakinləri uzun müddətdir ki, binalarının altında yerləşən təmir sexlərindən şikayətçidirlər. Deyirlər ki, səs-küydən gecələri gündüzlərinə qarışıb. Sakinlərin şikayəti ilə bağlı Daxili İşlər Nazirliyindən bildirilib ki, məsələ nəzarətə götürülüb. Araşdırmalardan sonra qanuna müvafiq tədbirlərin görülməsi təmin olunacaq. İçkili vəziyyətdə olur, hər hansı bir müəyyən bir vəziyyətlər, indi açıqlamaq istəmirəm də, müəyyən vəziyyətlər olur. İstər-istəməz gecələ baxdıq, sakinlər narahat olur. Əlbəttə ki, olur. Hər bir yerdə elədi onsuz da. Axşam 8 olmamış elə bütün profilaktoriyalar, yəni ustalar hamısı bağlayırıq, gedirik evə. Neftçalada polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində həyətində çətənə kolları yetişdirən rayonun Qaraqaşlı kənd sakini saxlanılıb. Onun yaşadığı ünvana baxış zamanı həyətyanı sayəsində olan ağacların ətrafında, həmçinin dipçəklərdə xüsusi aqrotexniki qaydada qulluq edilərək yetişdirilən 207 çətənə kolu aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam edir. Məktəbə qədər hazırlıq yaşına çatmış və ya məktəb çağında övladı olan valideynlər ekrana bir qədər də yaxın əyləşsin. İndi təqdim edəcəyimiz sujet ən çox sizə faydalı olacaq. Belə ki, artıq birinci siniflərə, məktəbə hazırlıq qruplarına və məktəbə qədər təhsil müəssisələrinə uşaqların qeydiyyat prosesi ilə bağlı müraciət edə biləcəyiniz mərkəz istifadəyə verilib. Birinci siniflərə şagird qəbulu ilə bağlı qeydiyyata start verilənlər, valideynlərin Elm və Təhsil Nazirliyinə müraciətləri çoxalıb. Məhz bu səbəbdən Nazirlik valideynlərin müraciətlərini əyani formada ünvanlaya və yerindəcə həllini tapa biləcəkləri təhsil məsələləri üzrə vətəndaşlara xidmət mərkəzini istifadəyə verib. Növbəyə mən özüm qeydiyyat sorğu göndərmişəm, amma ki, mümkün olmayıb. Hal-hazırda növbədə sıranız ikincidir. Mərkəzə gələn valideynlər birinci sinifə qəbulla yanaşı həm də məktəbə hazırlıq qruplarına, məktəbə qədər təhsil müəssisələrinə qeydiyyat və şagirdlərin elektron yer dəyişməsi ilə bağlı müraciət edə bilərlər. Valideynlər üçün övladlarını ümumi və məktəbə qədər təhsil müəssisələrinə qeydiyyatdan keçirmək üçün xidmət mərkəzi istifadəyə verilib və birinci sinifə qəbul üzrə aktiv proses gedir. Qızım üçün çox məktəb axtardım. Sonra bu mərkəzə üz tutdum və sentyabrda məktəbə qeydiyyatla bağlı müraciətimə kömək edildi. Bundan əlavə vətəndaşlar müraciətlərlə bağlı yaranan hər hansı çətinlik və ya sualla bağlı asan xidmət mərkəzlərinə də yaxınlaşa biləcəklər. Elm və Təhsil Nazirliyi artıq keçən ildən etibarən Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Agentliyi ilə əməkdaşlıq çərçivəsində asan xidmət mərkəzlərində, Bakı şəhərində 5 və 7 saylı asan xidmət mərkəzlərində, eləcə də Sumqayıt və Gəncədə yerləşən asan xidmət mərkəzlərində və Respublikamızın digər bölgələrində fəaliyyət göstərən asan xidmət mərkəzlərində elm və təhsil xidmətlərini vətəndaşlara təqdim edir. Qeyd etmək yerinə düşər ki, vətəndaşlar Bakı şəhəri üzrə təhsil idarəsinin qəbul mərkəzinə də müraciət edə bilərlər. Aytən Şükürova, Anar Ağazadə, İTV Xəbər.
Belə, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Günel Davud İTV Xəbərin 18 buraxılışı ilə davam etdirir. Günel, hər vaxtınız xeyir olsun. Salam Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.